əziz izləyicilərimiz, hər birinizi salamlayıram. Hal-hazırda inkubatorumuzdan sizlər üçün çəkiliş edirik. Sizə satışımız, sizə zakazlarınız qəbul olunur. İnşallah növbəti satışımız 15-17 mart tarixindədir, zakazlarınız qəbul olunur. Serebüs cüzələrinin qiyməti bizdə 55 qəpik. Kuçinka yubileyna cüzələrinin qiyməti 90 qəpik. Lider cüzələrinin qiyməti, lider 55 cüzələrinin qiyməti 1 manat. Qırmızı broler cüzələrinin qiyməti 1 manat 20 qəpik. Kənd cüzələrinin qiyməti 55 qəpik. Ataküs cüzələrinin qiyməti 1 manat 20 qəpik. Amrox cüzələrinin qiyməti 2 manat. Playmut cüzələrinin qiyməti 1 manat 50 qəpik. Xarkov cüzələrinin qiyməti 90 qəpik. Avtura cüzələrinin qiyməti 1 manat 50 qəpik, 1 manat 50 qəpik civarında dəyişdir. Bizdə 2 cür avtoruluq vardır. Qara avtoruluq və boz avtoruluq hər ikisində bizdə var olur. Əl müştərilərimiz, zakazlarınız qəbul olunur inşallah Allahın izniylə. Cüzəni götürərkən bizim inqibatorda cüzəni resepləri, baxılma qaydları hər biri verilir. Bizim ünvan Suraxanı rayonu Dədəqoluq qəsəbəsi. Göstərdiyim cüzələr Kuçinka yubileyna cüzələrdir. Bunlar isə lider 55 cüzələr. Lider kim tanımız, lider 55 cüzələri. Bunlar serebüs cüzələri. Qırmızı broler cüzələri. Əziz izləyicilərimiz, hər birinizi salamlayıram. Hal-hazırda inqibatorumuzda biz sizə üçün çəkiliş edirik. Bugün broler 38 kim tanımız Kuban cüzələrinin, yəni Bolqar cüzələrinin çıxışıdır. Bir ədəd cüzənin qiyməti 1 manat 5 qəpik. Zakazlarınız qəbul olunur. Əziz müştərilərimiz.